işine elan olan aksiye artık başlayıp... Bize düzeyi desinler, ekspertler. 24 Mayıs olarak ülke parlamentinde... Bu yalnızca itirazçıların bir hissesidir. Salam, hər vaxtınız xeyir əziz izləyicilər. Sizə günün ən yeni və aktual xəbərlərini mən İlkin Hüseynov təqdim edəcəm. Təqribən 7 ildir ki, Tbilisi-dəki Matrosov həbsxanasında ölkənin sabiq baş naziri və daxili işlər naziri Vano Merabişvili bugün səhər saatlarında öz azadlığına qovuşub. Belə ki, Vano Merabişvili səhər saatlarında yaxınları və siyasətçi dostları tərəfindən izdihamla qarşılanıb. Keçmiş baş nazirin sərbəst buraxılmasına ölkənin aparıcı siyasi simaları müxtəlif rəylər bildiriblər. İlk rəy bildirənlərdən elə biri də Vano Merabişvilinin komanda yoldaşı və Gürcistanın sabiq prezidenti Mixail Saakashvili olub. Saakashvili onun hakimiyyəti dönəmində hökumət başçısı olmuş Merabişvili barədə özünün rəsmi Facebook səhifəsində yazıb. Ex-prezident qeyd edib ki, uzun illər boyunca günahsız həbsdən sonra Vano Merabişvilinin azadlığına qovuşmasını alqışlayıram. Onun qırılmazlığı, cəsarətliyi və möhkəmliyi ilə fəxr edirəm. Ölkəmiz qabağa getməli və inkişaf etməlidir. Hər kəsi birləşməyə dəvət edirəm. Vano Merabişvilinin sərbəst olunmasına müxalif Avropalı Gürcistan Partiyasının liderlərindən biri olan Giga Bokeria da öz fikrini bildirib. Giga Bokeria Merabişvilinin azad olunmasına sevindiyini və bunu alqışladığını bildirib. İvanişvili qəzəblənmiş və siyasi təhlükə gördüyü insanlara qarşı siyasi represiyalar qurdu. Vano Merabişvilinin tutulması Gürcistanın son demokratiyasındakı ləkələrdən biri idi, deyə Giga Bokeria deyib. Sabiq Daxili İşlər Nazirinin sərbəst olunmasına Tbilisi Meri və Hakim Gürcü Arzusu Partiyasının baş katibi Kahakaladze də fikir bildirib. Kahakaladze Vano Merabişvilinin reallıqda uzaq olduğuna vurğu edərək, gəlin ona ailəsində sarılmağa, ölkədə nələrin baş verdiyini öyrənməyə və sonra yenidən dinlənməsi üçün vaxt verək deyib. Ölkə gündəmini zəbd edən keçmiş baş nazir Vano Merabişvili haqda Ədliyyə Naziri və baş nazirin müavini Teat Sulkiani də öz fikirlərini bildirib. O deyib ki, illər ərzində Merabişviliyə yalan danışdılar. Vano Merabişvili cəzasını tamamilə ödədikdən sonra azadlığa buraxıldı. Artıq o azadlıqda olduğu üçün onun vəkillərinin iş fəaliyyətini daha da sərt qiymətləndirmək istəyirəm. Hansı ki, onun həbsinin elə ilk həftəsindəcə televiziya vasitəsilə yalanlar danışırdılar. Ona deyirdilər ki, səni siyasi məhbus kimi qəbul edirlər. Aldadırdılar onu. Nazirlər Kabineti Avropa Şurası səni azad edəcək. Bokeriyadan başlamış, onun vəkillərinə kimi hansı ki media vasitəsilə çox sayda yalan danışırdılar. Ancaq məhbus bütün cəzasını ödədikdən sonra sərbəst buraxıldı, deyə Ədliyyə Naziri Teat Sulkiani bildirib. Həbsdən azad olunduqdan sonra media nümayəndələrinin ilk açıqlamasını verən sabiq baş nazir və daxili işlər naziri Vano Merabişvili sərt danışaraq hakimiyyətə mesajlar verib. Vano Merabişvili deyib ki, sizə zəmanət verirəm ki, bu hökumətə bir ildən sonra son qoyulacaq. Tərəfdarlarıma dəstəyə görə minnətdarlığımı bildirirəm. Dəstəyin sayəsində mən bu il bu rejimin devrilməsi üçün mübarizəyə özümdə güc, enerji, ümid və əminlik saxlamışam. Zəmanət verirəm ki, bu hakimiyyət bir ildən sonra bitəcək. Zəmanət verirəm ki, bu hakimiyyət devrildikdən sonra elə il sonunda bu həbsxananın qapıları siyasi məhbusların üzünə geniş şəkildə açılacaq, deyə Vano Merabişvili vurğulayıb. Jurnalistlərin ona siyasətə qayıdacaqsınızmı sualına isə deyib ki, əvvəllər çiyin-çiyinlə mübarizə apardığım siyasətçilərin bugün müxtəlif siyasi bloklarda olması məni təəssüf ki, məyus edir. Mən keçmiş
komanda yoldaşlarımla görüşəcəm. Bütün müxalifətin birləşməsi isə məni ayrıca sevindirir. Müxalif güclərlə görüşdükdən sonra gələcək siyasi planları barədə isə yekun qərara gələcəm, deyə o söyləyib. Vano Menabişvilinin bu açıqlaması isə bir sıra suallar doğurub. Belə ki, başnazir Georgi Qaxariya onun bu açıqlamasına sərt münasibət bildirərək deyib ki, adam azadlığın ilk dəqiqəsində devirəcəyəm ifadələrinə yer verdi. Bu ölkədə bir neçə dəfə çevrilişə cəhd oldu, ancaq nəticəsi sonlandı. Gürcüstan fürsətlər ölkəsidir, çevrilişlər ölkəsi deyil, bunları artıq yerdə qoyduq, deyə hökumət başçısı Georgi Qaxariya vurğulayıb. Söz gedən məsələyə dövlət başçısı Salome Zurabişvil də rəy bildirib. Media mənsublarının suallarını cavablandıran ölkə başçısı Vano Merabişvilinin hökumətə rəqib olaraq görmədiyini ifadə edib. Bu arada xatırladaq ki, Vano Merabişvili 2013-cü ilin may ayında korrupsiya və vəzifə səlahiyyətlərindən sui-istifadədə daxil olmaqla bir neçə cinayət işi üzrə 6 il 9 ayın müddətində həbs cəzasına məhkum edilmişdi. Vano Merabişvili 2004-2012-ci illərdə Daxili İşlər Naziri, 2012-ci ilin iyul ayından oktyabr ayına qədər isə baş nazir postlarını icra etmişdir. Qardabanidə vəziyyət heç də ürək açan deyil, belə ki, artıq ikinci ailədir ki, kredit borcundan evində məhrum edilir. Qardabani rayonunda 7 nəfərlik Hacıyevlər ailəsi 10 il əvvəl götürdükləri krediti imkansızlıqdan ödəyə bilmədikləri üçün məhkəmənin qərarı ilə ev əllərindən alınıb. Dünən ailə evdə olmadığı vaxtda məhkəmə nümayəndələri gələrək evin qapılarında qıfıl vurub. Geri evə də nəzərə çəkmiş ailə evin bağlı qıfılını sındırıb evə daxil olublar. Hadisədən xəbərdar hüquq mühafizə orqanları gecə saatlarında ailəni evdən güc tətbiq etməklə çıxarıblar. Axşam saatlarında çöldə qalan Hacıyevlər ailəsinə Qardabadi sakinləri dəstək nümayiş etdirərək hadisə yerinə axın ediblər. Söz gedən əraziyə müxalifət nümayəndələri də gəlib. Baş verən hadisə ilə əlaqədar etiraz ediblər. Qardabani sakinləri qeyd edib ki, son zamanlar Qardabanda əhalini bu cür yollarla evsiz qoyurlar. Artıq onlarla ev sahiblərinin əlindən evləri alınaraq bu cür çölə atılırlar. Yerli sakinlərin sözlərinə görə bir neçə gün bundan öncə də bir ailə xəstə uşaqla bərabər gecə saatlarında çöldə qalıb. Lakin yerli hakimiyyət orqanları heç bir üzvü gəlib onlarla bu barədə maraqlanmayıb. Bugün axşam saatlarında Xarici İşlər Nazirliyinin rəsmisi Vladimir Konstantindi keçirdiyi brifinqdə ötən ilin oktyabrın 28-də Gürcüstanda geniş miqyaslı kiber hücumu Rusiyadan həyata keçirdiyini deyib. Kiber hücum Rusiya silahlı qüvvələrinin baş qərargahında planlaşdırılıb. Gürcüstan tərəfi bunu beynəlxalq tərəfdaşlarla əməkdaşlıq nəticəsində apardığı araşdırma ilə müəyyən edib. Gürcüstan Prezident Administrasiyasına məhkəmə orqanları, müxtəlif bələdiyyə, dövlət komerasiya və media təşkilatlarının saytlarına edilən hücum nəticəsində idarə etmə sistemi zədələnib və onların fəaliyyətində çətinliklər yaranıb, deyə XİN rəsmisi qeyd edib. Vladimir Konstantinidi bildirib ki, kiber hücumun məqsədi Gürcüstanın milli təhlükəsizliyini sarsıtmaq, əhaliyə ziyan vurmaq, dövlət və digər qurumların fəaliyyətini pozmaq olub. Bu arada qeyd edək ki, zaman-zaman 24 News-çi xəbər portalında kiber hücumlara məruz qalır. Bir müddətdir ki, ölkə mediasında keçmiş baş nazir Georgi Kvrikaşvilinin siyasətə qayıdacağı barədə xəbərlər yayılırdı. Söz gedən xəbərlərə şəxsən özün münasibət bildirən sabiq hökumət başçısı Georgi Kvrikaşvili aktiv siyasətə qayıtmaq niyyətinin olmadığını vurğulayıb. Mən fəal siyasətə qayıtmağı düşünmürəm. Bir çox məsələdə ictimai mövqeyim olacaq, amma siyasətə qayıtmaq fikrində deyiləm, deyə bildirib. Eks-prezident Georgi Margvelaşvilinin isə aktiv siyasətə qayıdıram açıqlamasına da münasibət bildirən Georgi Kvrikaşvili onun bu addımını alqışladığını söyləyib. Hökumət dəyişikliyi həmişə planlaşdırılmır. Bu sözləri baş nazir Georgi Qaxariya ona jurnalistin baş nazirin dəyişməsi barədə ünvanladığı sualı cavablayarkən bildirib. Qeyd edək ki, yerli mediada baş nazirin dəyişməsi ümumiyyətlə yerli hökumətdə dəyişikliklərin olması barədə bir sıra xəbərlər gəzir. Bugün Rusiyanın paytaxtı Moskva şəhərində azərbaycanlılarla ermənilər arasında kütləvi dava baş verib. Hadisə şahidlərinin mediaya bildirdiklərinə görə milliyyətcə erməni olan 30 nəfər soyuq silahlarla azərbaycanlılara qarşı hücum edib.
Məlumata əsasən, digər azərbaycanlıların hadisə yerinə gəldiyini görən ermənilər bəziləri ərazidən qaçıb, digərləri isə baş verən insidentə görə azərbaycanlılardan üzr istəyib. Dünya tikan üstündədir. Çindən sonra koronavirusla bağlı ölüm halları Gürcüstana elə çox da uzaq olmayan İranda da qeydə alınıb. Belə ki, ölümcül virus İranın Qum şəhərində 2 nəfərin həyatına son qoyduğu bildirilib. İran mətbuatının yaydığı məlumata görə hazırda 3 nəfər koronavirusdan dolayı xəstəxanaya yerləşdirilib. Bugünlük bu qədər əziz izləyicilərimiz. İndi isə hava haqqında məlumat və valyuta məsələlərini sizə təqdim edirik. Sağ olun, salamat qalın.